Salam dostlar. Bu günləri mən həyatımda yuxarı bülbül göstərəcəm sizə. Çoxlar deyir ki, bu ancaq Şuşada bitir. Bu balaxanda çoxdur, çoxlar da bilmir. İstədim sizə sübut eləyim. Əsl yuxarı bülbül. Biraz telefon bulanıq çəkir. Bunda məndə 3 dənə, 4 dənə var. Sizə göstərəm, testi balaxanda dağ var. Orada çoxdur, indi oranı zonalayıblar, yani setqalayıblar. Əsl xarı bülbüldür bu. Sonra başqa. O vəsilə baxmaçıb, hələ baxmamışam onlara. Bir dəqiqə. De, biri də bu. Bu da toxum olur. Açacaq o da. Bu hələ... Tam açmıyor, hələ açmıyor, hələ tam açmıyor bu. Hələ onu çox gözləyəcək onu. Sonra başqa harda var. Buxarı bülbüldən bizdə çox idi, payladıq cəmata. İndi özümdə 3 dənə qalıb deyim, gətirəcəm bu yazda. Bu da açır yavaş yavaş. Yani çox laviz deyə bilərsiniz ki, bu əsr xarı bülbül deyil, onu oxşardır. Ama bu əsr xarı bülbüldür. Bu, burada çox bitir. İsmailıda da bundan çoxdur. İsmailıda da əsr elə bundan. Buranın torpağı biraz bəşidir, yani çox uzun olur. Dağda, bu boyda uzunluğunda da olur. Bu obesiler de görürsün, onlar da size video çekip paylaşacağım.